Ə, salam uşaqlar. Bugünkü dərsimiz sualcıməsidir. Əsas xüsusi sualcıməsindən gedir söhbətimiz. Xüsusi sual cümləsində uşaqlar ə, istifadə olunur sual əvəzliklərləndən. Yəni Azərbaycan dilində desək kim, nə, hara, necə, niyə, yəni sual sözlərindən istifadə olunur. Xüsusi sual vermək üçün biz birinci növbədə bu sual sözlərinin tərcümələrini bilməliyik. Məsələn, ə, who ingilis dilində Kim deməkdir? Who kimi Kimə? Whose Kimin? What, şəhərlar. What-ın in ingiliscə dilində 3 tərcüməsi var. What nə, nəçi, bir də hansı mənasını verir? Yəni 3 dənə tərcüməsi var. Təklikdə nə mənasını verir? Şular. Insana müraciət olunanda nəçi mənasını verir. Məsələn bax təklikdə deyirik ki, what is your name? Sənin adın nədir? Nəçi mənasını verəndə isə məsələn deyirəm ki, What is your brother? Sənin qardaşın nədir demirik. Yəni sənin qardaşın nəçidir? Qardaş insan olduğuna görə insana müraciətlə nə deməkdir? Məsələn deyirəm ki, What is your father? Sənin atan nəçidir? Hansı mənasını verir uşaqlar? What-dan sonra isim gələrsə. Məsələn deyirəm ki, What color? color rəngni, rəng deməkdə what color olur, hansı rəng. Bir də deyirəm, who kim, whose kimi kimin, whom kimi kimə, what nə, nəçi hansı. Təklikdə nə mənasını verir, insana müraciət olunduğunda. Nəçi mənasını verir, özündən sonra isim götürərsə hansı mənasını verir. Və sonra gəlir uşaqlar. Bir də hansı sözü var which, yani which də hansı deməkdir, what də hansı deməkdir. Sonra gəlirlər when, what time. When nam what time-ın uşaqlar ikisi də eyni şeydir. When nə vaxt deməkdir? What time də nə vaxt deməkdir? Sonra gəlirlər where? Harada? Hara və ya hətta hara. Sonra uh, how how necə deməkdir uşaqlar. Amma yadınıza saxlayın, Azərbaycan dilində necə qız, necə maşın deyə bilirik, amma ingilis dilində deyə bilmirik. Yəni h-dan sonra isim işlədə bilmərsiniz. H-dan sonra sifət işlədə bilər. Necə gözəl, necə qəşəng, necə maraqlı və zərf işlədə bilər, amma sırf ə, isim işlədə bilmir. Sonra gəlir how many How many uşaqlar keçən dəfəki dərsimizdə var idi. Many, few, a few, several boss birdən yuxarı rəqəmlər özündən sonra cəm isim götürür. Deməli how many də özündən sonra many olduğuna görə burada özündən sonra götürür cəm isim. Və tərcüməsi olur uşaqlar. neçə. Məsələn deyirəm ki, how many children neçə uşaq və ya da ki how many students neçə şagird yəni neçə özündən sonra cəm isim istəyir how much how much uşaqlar iki cürdür iki cür mənası var how much yazılsa much little little özündən sonra salm isim götürür bu iki cür olur how muchdan sonra isim gələn yəni özüdə uşaqlar sayı olmayan isim gələn Bir də var uşaqlar, ümumiyyətcə hamaçdan sonra isim işlətməyək. Bir də deyirəm, hamaç iki cürdür. Özündən sonra isim götürən forması var, bir də isimsiz olan forması var. Əgər hamaçdan sonra sayıl mənisim gələrsə, bu olur nə qədər. Məsələn deyirəm ki, how much milk? Nə qədər süd? How much water? Nə qədər su? Amma how muchdan sonra isim işlətməsək, bu olur neçiyə. Məsələn isim işlətmirəm. How much is your pen? Sənin qələmin neçiyədir? Və ya da deyirəm ki, How much is your car? Maşının neçiyədir? How much is it? Bu neçiyədir? How much-dan sonra ismi vermiriksə neçiyə deməkdir. Sayıl menisim gəlirsə nə qədə deməkdir. Sonra gəlir um why? Why niyə nə üçün deməkdir. Why niyə nə üçün? sonra um, what kind of hansı növ no. sonra um, how old uşaqlar how old are you how old is he how old yaşı soruşmaq üçün istifadə olunur yaşı soruşur Məsələn deyirəm ki, how much is uh, your brother? Qardaşının neçə yaşı var? How much uh, how old are you? Uh, sənin neçə yaşın var? Məsələn, how much dedin bəhtəsin, amma how old məni. Okay, sonra how often uşaqlar. How often neçə dəfə deməkdir. Məsələn deyirəm ki, how often do you go to school? neçə dəfə məktəbə gedirsən və yaxud da ki how much uh, how often uh, do you go to uh, your grandmas nənəngülə neçə dəfə gedirsən və s. 15-ci də how long how long neçə müddətdir? Standart da bura yerləşmir də görsənmir. Okay. How long neçə müddətdir? Məsələn deyim ki, how long have you uh, haven't you seen her? Neçə müddətdir onu görmürsən? Yəni nə qədər müddətdir, neçə müddətdir? Bildiririk who, kim? Whom, kimi, kimə? Whose, uh, kimin? What, nə, nəçi, hansı? Uh, which, hansı? When, what time? Nə vaxt? Əbədi uh, uşaqlar, burada when what time-ın yanından uh, yaza bilərik bunu. Since when since what time? Since when since what time? Insanlar, nə vaxtdan bəri deməkdir. Since when since what time nə vaxtdan bəri deməkdir ki, bunlara aid özəl qaydamız olacaq. İndi keçək bu sual cümləsinə. Bu sual sözləri də bunları demək olar ki ə əzəl bilməlisiniz. Bir daha deyirəm. Who kim, whose kimi, kimə, whom, kimin. Ə uh, home kimi, kimi, whose kimin, what nə nəçi, hansı, which hansı, when what time, nə vaxt, since when, since what time, nə vaxtdan bəri, where, hara, harada, how, necə. Oy, sorry. Ə um, how many jamis götürərsən? Neçə, neçə? How much salmis mişdənirsən? Nə qədər? İsmsiz olarsa neçə deməkdir? ə uh, why yeni nə üçün, uh, what kind of, hansın nə, how old, yaşı soruşur, how fun neçə dəfə, how long isə nəcə müddətə. İndi bu sual əvəzilərinin özlərinin hərəsinin öz xüsusiyyəti var ki, biz indi bunları deyəcəyik. Uh, məsələn, um, bu sual əvəzilərindən hansılardır ki, özündən sonra isim çıxa bilər. Uh, hansı sual əvəziləri yazırıq? Məsələn, votdan uh, sonra isim gələ bilər, hansı deməkdir. Uh, sonra whichdən sonra isim gələ bilər, bu da hansı deməkdir. Um, whose kimin demək. Kimin özünə sonra isim götürə bilər. Məsələn deyirəm kimin kitabı, kimən gələmə, kimin, gələmi, kimin uh, dəftəri, bizdə də elədir. Whose pen, whose teacher, kimin müəllimi. How many özündən sonra bayaq dedik ki, cəm isim götürür. How much özündən sonra isim götürə bilər. Sayıl mənisim götürür. Bir də var uh, what kind of, hansı növ. Ümumiyyətlə what kind of-dan sonra sözün olduğuna görə mütləq isim olmalıdır. Deməli, bu 6 dənə sual əvəzliklərlə, yəni bayaq yazdığımız sözlərdən sual əvəzliklərindən özündən sonra mütləq isim götürəni what, which, whose, how many, how much, what kind of-dır. Məsələn, from-dan sonra heç vaxt isim çıxdı da bilmərsiniz. Məsələn, hum pens deyə bilmərəm, kimə qələmlər olmaz. Mütləq özündən sonra isim götürən əvəzliklər bunlardır. Məsələn, boşluqlardan sonra verir kim kompüter, tutaq ki. Siz burada boş bu nöqtələrdən sonra isim var. Kompüter isimli. Deməli siz yalnız bu 6 sual əvəzinə işlədə bilərsiniz də. What computer, which computer, whose computer. How many işlətmək üçün mütləq burdakı computers olmalı idi. Yəni how many hər dəfə işlətməyə olmur. Cəm ismin yandışıdır da bilərsiniz. How much sayılmır cəm yandışıdır da bilərsiniz, amma what kind of computer ola bilər? Hansı növ kompüterə xoşlanırsan? Məsələn, what kind of computer do you like? İkinciyə keçirik. İkincidə özündən sonra of götürə bilən sual əvəzliyi. Məsələn, boşluqdan sonra of varsa, hansı sual əvəzliklərini istifadə edə bilərik? Yəni qaydamız ona aid olacaq. Tutaq ki, ə, hansı sual əvəzlikləridir? Bir-bir dəyək. Üzr istəyirəm. Bəs çıxır burdan. Aha. Hansı sual əvəzlikləridir? Onları dəyəcəyik. Özündən sonra of götürə bilən Məsələn uşaqlar, which of ilə birləşə bilər. Həç kim deyil, yəni mütləq yanında which of olsun. Yəni which ilə də ola bilər, oxsuz da ola bilər. Məsələn deyirəm ki, which books? Hansı kitablar? Bir də verirəm which of the books. Kitabların hansı? Yəni which-dən of, of da işlədə bilər, işləməyə də bilər. Which of-nı ola bilər? How many ofla ola bilər. Hame of books. Bilirsiniz də, men olduğuuna görə cəmisim istəyir. Hama çoxla ola bilər. Hama çoxdan sonra synonym gəlir. Məsələn, Hama çok water. Suyun nə qədəri? Bir də uşaqlar what kind of. Bunlar özündən sonra of götürə bilənlərdir. Məsələn, boşluqlardan sonra of varsa, yalnız bu 4 dənə sual əvəzinə istifadə edə bilərsiz. Artıq bura whom, what, və uh, ya where, where of qoya bilmərsiniz. Yəni heələ bir quruluş yoxdur. Özündən sonra of götürəm. Which of, how many of, how much of, what kind of. Di. Bunlar of ilə işlənə bilər. Bir dənə uşaqlar. Ulduzu qoyuruq what kind of-un yanına ki, what kind də of mütləq olmalıdır. Yəni bax how much-dan sonra ola da bilər, olmaya da bilər ə how mennən sonra ola da bilər, olmaya da bilər. Wichdən sonra ola da bilər, olmaya da bilər. Yəni sadə işlənə bilənlər bunlardır. Amma what kind of də mütləq olmalıdır. Yəni boşluqdan sonra of varsa, sadə bu dördündən istifadə etmək mümkündür, amma mütləq olanı hansıdır? What kind of. The, what kind də bir quruluşumuz yoxdur. What kind of mütləq of olmalıdır. Sonra gəlirik üçüncü quruluş deyirik, uşaqlar. Əgər sonda söz önləri varsa. Sonda söz önü varsa söz önləri hansılardır məsələn nümunə kimi deyə bilərik in on at for from about Bye, with the boy with the wees bunlar söz önləridir sonda söz önü varsa biz hansı sual əvəzilərlərlə istifadə edə bilərik ya who axırda sözönü ola bilər uşaqlar ya da what axırda sözönü məsəl sonda sözönü varsa biz ora which qoya bilmərik hami ni qoymuruq hamac qoymuruq istifadə etdiyimiz sual sözləri hu axırda sözənə, o taxırda sözənə. Məsələn deyirəm ki, hu axırda for kim üçün, o taxırda for nə üçün. Hu axırda from çindən, o taxırda from nədən. Hu axırda about, oy, sorry. Hu axırda about Ə, kim haqqında, o taxırda about nə haqqında. Hu axırda with kimilə, o taxırda with nə ilə. Yəni bunlar Sonda söz ona olanda bunlar istifadə olunur. Söz önü əvvəldə olarsa ancaq whom istifadə edəcək kimi kimi. Bir də ki, uşaqlar, from olanda üç cür olur. From olanda huda işlədə bilərsiniz kimdən. Who votda işlədə bilərsiniz nədən. Bir də where işlədə bilərsiniz haradan, yəni sual əvəzliyi olanda from olanda sözünüsü ancaq from a itdi. Yəni inə ondan ətə və ya nə əlavə eləmirik. Və ya nə vaxt əlavə edirik? Sonda from olarsa əlavə eləmək mümkündür. Sonra gələrik, uşaqlar hansını deyəcək? Ə, ə məsələn ə how, long how long lan how long ago fərqini deyək sizə burada testlərdə uşaqların ən çox çaşlığı how long-un how long ago-dur. How long nə qədə müddətdir? How long ago nə qədə müddət əvvəl? Yəni ago əvvəl deməkdir. How long ago-dan sonra mütləq did istifadə olunur. How long-dan sonra have, has həd istifadə edə bilərsiz. Have və ya hətta did az istifadə olunur. Amma how long ago ancaq did istifadə olunur. How long-la how long ago məsələn sualı belə verə bilərəm. How long-la how long ago-nun fərqi nədir? How long-da have, has how long ago-da isə did istifadə olunur sonda sözənə varsa hansı sual əvəzlikləridir? Məsələn, suala cavab verirsiz ki, who and what. Bəs from olarsa, who, what, went, wheres fədalə bilərsiz. Özündən sonra of götürə bilən sual əvəzlikləri hansılardır desək, of işlənənlər which, how many, how much, what kind of, what kind of də mütləqdir. Özündən sonra isim istifadə edə bilədiklərimiz bilə bilə what, which, whose, how many, how much, what kind of bunlar özündən sonra isim götürə bilirlər. İndi gəlirik uşaqlar, burada deyəcəyik when am what time gəldəsən axşam uh, when am what timedən sonra uh, heç vaxt when am what timedən sonra həfəz plus participle istifadə olunmur həfəz had plus participle istifadə olunmur indi biz zamanlar dərsinə buna deyəcəyonsuz da bitmiş zaman istifadə olunmur bir də deyirəm uşaqlar bax bir də görürsüz uşaqlar çaşır ki müəllimə biz cümədə demişik ki Ə, həfəz olmasın. When what time varsa həfəz olmasın. Xeyr, mən elə şey demirəm. Mən deyirəm ki, when what time olan cümlədə have has plus past participle quruluşu olmasın. Yəni past participle yanında varsa istifadə edə bilə bilmərsiniz. Məsələn, mən deyə bilərəm uh, when do you have uh, English lessons. Uh, amma mən deyə bilmərəm ki, when have you been for example um to london almost have istəgə participotu quruluşunda when istifadə eləyə bilmirik what time istifadə eləyə bilmirik amma adi halda have olan da istifadə etmək olar yəni tək hav istifadə istifadə edə bilərsiz have istəgə participotu quruluşundan istifadə olunmur amma since when since what time olarsa burda since-ə görə olur uşaqlar. Since when, since what time olarsa, onda artıq mütləq demək olar ki, have as plus past participle quruluşuna istifadə etməlisiz artıq. Burda mütləqdir. Bir də deyirəm, when what tə məsələn suallı belə verilib. When what time-ın əzəl qaydası nə idi? O when what time olan yerdə have as plus past participle istifadə olunmur. Amma since when, since what time olarsa, have as plus past participle-nə istifadə edirik. Yəni bu telefonu düzgün saxlamaq. Ona görə tez-tez aşır. Əlimlə də tutmuram deyə belə olur. Aha. Since when since what time? Aha, bunu dedik. Və burada qalar how long and how ofunda deyirik, demək olar ki, bitiririk bu dərsin qaydasını. How often uşaqlar? Bəyəq dedik ki, how often neçə dəfə deməkdir. How funla verilən suallara cavab Halfından verilən sualların cavabı bilirsiz hansılarda? Always həmişə. Usually adətən. Uh, rarely nadir hallarda. Sometimes bəzən. Seldom bu da bəzən. Uh, və ya xodda always, usually, rarely, often, seldom. Sonda sonda olanlar sonra um, every day hər gün every week, yəni every ilə olanlar hər həftə, every month, hər ay, every year, hər il. Və də once a day, gündə bir dəfə, twice a month, tutaq ki, ayda 2 dəfə və s. Uh, deməli how often dan verilən sualların cavabı always, usually, sometimes, often, rarely, seldom, every day, every week, every month, once a day, once a week. Məsələn deyirəm ki, how often do you go to your granny? Uh, Nənəngə ilə məsələn neçə dəfə gedirsən? Sən də cavab versən ki, once a day həftədə gündə bir dəfə gedirəm və yaxdakı always həmişə gedirəm, usually adətən gedirəm, rarely nadir hallarda gedirəm. Yəni how fundan verilən sualların cavabı always, usually, sometimes, rarely, often, seldom, once a day, once a week. Bunlar da how fundan verilən suallarda uşaqlar mütləq görəcəyi köməkçi feillər do, does da. How often does she go where? Yəni, how often do you go? How longdan verilən sualların cavabı isə uşaqlar How long nə qədəm müddətə idi. How long-la verilən sualların cavabında <coughs> görəsiz ya since plus dəqiq il, yəni dəqiq il deyəndə since-dən sonra 1990-cı il, 85-ci il və yaxud da ki 2020-ci il. How long-la olan sualların cavabında since-lə dəqiq il, for plus davam etmə müddəti. Davam etmə müddəti də o deməkdir ki, uşaqlar, yəni for 2 years 2 ildir ki, yəni 2 ildir ki, davam eləyir, 5 ildir ki. For plus davam etmə müddəti. Dəqiq illə deyəndə since ilə veririk. Davam etmə müddətindən də for-la veririk. How long-la verilən sualların cavabı since-lə, və ya da ki, for-la olardı. How long-la verilən suallarda isə gələcəyiniz köməkçi fel, həfəz köməkçi fel olacaq ki, how long-dan sonra həfəz işdədəsiz. How long have you Ə, məsələn, have you been to London? Nə qədər müddətli Londonda olmusan? Ya desən since 1990, 1990-cı illərdən bəri, ə, ya da deyəsiz ki, məsələn, for 20 years, 20 il ərzində ki, Londonda olmusan, məsələn. İndi isə testlərin üstündə nümunələrə baxırıq. Ə, məsələn, ay, səhifə ikinci hissə toplusu, səhifə 43-də. Ə məsələn ə, ən birinci testə baxırıq. Ən birinci testdə were the trousers. Fikir isə so sözlərdən ancaq. Deyir ki, yerinə qoy who's kimin, who kim, uh, how necə və yaxdakı when what why ne. Yeah. Amma were the tourists made by. Sonda by sözünüdür. Son